Yedlaqda ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il münasibətilə təntənəli tədbir keçirilir. Şəhərin mərkəzində məktəblərin iştirakı ilə parad təşkil edilir. Müxtəlif məktəbləri təmsil edən şagirdlərin təntənəli keçidi şəhər sakinlərinin də marağı ilə qarşılandı. Hərbi geyimli yüzlərlə məktəbli Azərbaycan Silahlı Qüvvələrinin arsenalında olan texnikaların maketlərinin müşahidəti ilə şəhərin mərkəzi prospektində ümumilli lider Heydər Əliyevin abidəsinin qarşısından keçirilir. Qarabağ xanı Pənahəli xan, xan qızı Qurşuqlanın Nardavanın obrazlarını canlandıran aktorların iştirakı ilə Şuşa qalasının maketinin nümayişi isə tədbirə xüsusi ab-hava qatdı. Biz yardımcı.